Ermənistan-Azərbaycan münaqişəsi ərəfəsində qoşulmama hərəkatının heç bir üzvü Azərbaycanın ərazi bütövlüyünə qarşı çıxış etməyib. Bunu Real TV açıqlamasında millət vəkili Arzu Nağıyev deyib. O bildirib ki, 120 dövlətin hamısı Azərbaycanın haqq səsini dəstəkləyib. Azərbaycan sübut edə bildi ki, bütün bu proseslər öz ərazi bütövlüyünün bərpası ilə işğaldan azad olunmuş torpaqlarda yeni dinç quruculuq işlərinin aparılması ilə bağlıdır və humanist addım olaraq dünyada COVID-lə mübarizədə də məhz bu 120 dövlətin də daxil olmasıyla bir yerdə bu prosesdə onların yanında oldu. Ona görə də Ermənistan ciddi cəhd etsə də ki, müxtəlif istiqamətlərdə həmin dövlətlərə müəyyən təsirlər göstərsin, bu da alınmadı, alına da bilməz. Bir daha qeyd etmək istəyirəm ki, məhz Azərbaycanın sədrliyi etməsi, bunun özü çox mühüm məsələ idi. Cənab Prezidentin tez-tez çıxış eləməsi və bu qoşulmama hərəkatının ümumiyyətlə prinsiplərindən çıxış eləməsi də çox mühüm məsələ idi. Millət vəkilinin sözlərinə görə 44 günlük müharibə zamanı da qoşulmama hərəkatı Azərbaycanın əleyhinə ola biləcək qərarların qəbul olmasının qarşısını alıb.